İlhamənin i hərfini atın qırağa. Yoxdur ilhamə. Biz Orxanı ilhamə niyə görə deyirik? Ona görə deyirik ki, Orxanın həyatını bədbəxt deyən ilhamə var idi ortada. Ona görə ilhamə. Siz ilhamədən danışıb nə deyəcəksiniz? Bu ananı bədbəxt edib, bu evladı bədbəxt edib. İlhamənin i hərfini demirik. Soruşmuruq. Bəs yaxşı zamanında... Soruşmuruq. Sərxan bəy, zamanında niyə demirdiniz ki? Ayşi, zamanında demişik deməmişik, bağlayacaq söhbəti. O söhbətə xahiş edirəm sizlə. Yəni, indi olmayan bir insanın haqqında mənfi danışmaq düzgün. Qız deyək, dalaşaq. Deyirəm ki, sənə qurban olum, i hərfini xatırlatmırıq. Allah rəhmət eləsin, Allah istəsə o dünyasını versin, biz ondan danışmırıq. Sadəcə olaraq insanlar tanısın deyə, bilsin deyə İlhamə Quliyevanın evlatlıq götürüb, onu bədbəxt elədiyi bir evlatdan gedəcək. Bəs mənə də bir dənə maraqlı sual yarandı ki, burada əgər İlhamə xanım o gəncin övladının həyatını darmadağın elidirsə, onlar da bir yerdə yaşayırdı, onda bu ana hara baxırdı? Məncə də. O ana da hara baxırdı? Necə yəni? O başqa söhbətdə. Ramal bəy, mən rica edirəm, xayiş edirəm, bu məsələni bir dəqiqə deyanaq, Ramal bəy, xayiş edirəm. Bu dəqiqə bilmədiyiniz şeylər var. Bizə heç ki, heç də maraqlı deyil. Bir qadındır, övladlar üçün, siz bilirsiniz, o necə övladlara baxın. İçib, gəzib, sağlıq, mələrədə, sağlıq, geyindirib, yedizdirib, içizdirib, toylayıb, Könül xanım, heç nələməyib. Deyirəm ki, yoxdur, İlhamə yoxdur, öldü, tardı. Zaten ölüb də. Hədə öldü, indi də yoxdur, ölüb. Sizin hər birinizdən heç vaxt xayiş eləməmişəm. Bəli. Amma Ramil bəy, Ramil bəy, xayiş edirəm, bir dəqiqə. Mən heç birinizdən bu günə qədər xayiş eləməmişəm. Amma bu məsələdə indi xayiş eləyirəm. Bircə dəqiqə icazənizlə, izninizlə Orxanın axtarışına köklənirəm. İlhaməyə ilk dəfə bugün səhər o qadından danışanda, hamı bilir mənim, mən o sonradan İlhamə xanımla nə dost olan, nə də haqqında vaxtında cəsarət eləyib yanında söz deməyən insanlar ki, var idi, sonradan İlhamə xanımın haqqında danışırlar. Mən onlardan deyiləm. Nə də durub o qadının arxasınca danışacağım. Amma bugün ilk dəfə bu Lailə xanımı görəndən sonra, Lailə xanımı görəndən sonra içimdə o qadına çox böyük bir nifrət hissi yarandı. Və mən dəfələrlə evimdə olub, xüsusilə 2003-cü il seçkilərində o çox böyük streslər yaşayırdı. Gecəni o seçki ərəfəsində hamı xatırlayır, mən o günü bir daha xatırlatmaq da istəmirəm. Çox gərgin anlar idi. Yəni, seçki zamanı, o mənim evimdə qalırdı, mənlə bir, yəni daha çox, çünki o vaxtı mən bilirsiniz, 3 nöqtə qəzetinin baş redaktoru idim və həmən proseslərdə çalışan bir insan idim. Və o müddətdə, inanın mənə ki, onun Orxana münasibətini də görmüşdüm, Orxan şahiddi inşallah, tapılar sağ-salamat, özü də itiraf edər ki, mənim ona bir-iki bacı kimi məsləhətim də olmuş. Və mən bugün bu məzlum, bu məsum, bu köməksiz qadını görəndən sonra inan o günə belə nifrət elədim və o istəmirəm də o qadın burada müzakirə olunsun. Bir də onun o tərifi var, deyim nədir? Baxın o tərifə, ver şahin o tərifi. Başqa söhbətdir burada.